İyulun 14-ü Azərbaycan xalqının ümummilli lideri Heydər Əliyevin hakimiyyətə gəlməsinin 50 ili tamam olur. Və bugünkü verilişimizdə biz Azərbaycanın müasir tarixinin 50 illik dövründə Ulu Öndərin fəaliyyətinin əsas istiqamətlərini müzakirə edəcəyik. Xoş gördük, hörmətli tamaşaçılar. Qonaqlarımız, Milli Məclis sədrinin müavini Bahar Muradova, Milli Məclisin Aqrar Siyasət Komitəsinin sədri Eldar İbrahimov, Milli Məclisin deputatı Akademik Nizami Cəfərov və Yeni Azərbaycan Partiyası Gənclər Birliyinin sədri Seymur Orucov. Xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Hər birinizi xoş gördük və heç kəsə sirr deyil ki, Azərbaycanın dövlətçiliyi tarixi Azərbaycan televiziyasının arxivində foto və video materiallar şəklində qorunur və indi istəyərdim söhbətimizin əvvəlində elə 14 iyul 1969-cu ilə bir qısa ekskurs eləyə, daha sonra söhbətimizə başlayaq. Danışır Bakı. Son xəbərləri veririk. Azərbaycan Kommunist Partiyası Mərkəzi Komitəsinin plenumu haqqında Azərinform-un məlumatı. İyulun 14-də Azərbaycan Kommunist Partiyası Mərkəzi Komitəsinin plenumu olmuşdur. Plenum təşkilat məsələsini müzakirə etmişdir. Plenum Vəli Axundovu Azərbaycan SSR Elmlər Akademiyası Prezidentinin müavini seçilməsi ilə əlaqədar olaraq Azərbaycan Kommunist Partiyası Mərkəzi Komitəsinin birinci katibi vəzifəsindən və büro üzvlüyündən azad etmişdir. Heydər Əlirizaoğlu Əliyev Azərbaycan Kommunist Partiyası Mərkəzi Komitəsinin birinci katibi və büro üzvü seçilmişdir. Bəli, biz iyulun 14-dündəki tarixi elanı dinlədik, amma mənə elə gəlir əvvəlcə biz 60-cı illərin mənzərəsinə nəzər salmalıyıq, çünki məlumdur ki, tarixdə həmin dövr Azərbaycan üçün tənəzzül dövrü kimi qiymətləndirilir, iqtisadi gerilmə dövrü kimi qiymətləndirilir və təbii ki, Heydər Əliyevin... Ümumi İttifaq səviyyəsində digər respublikalardan bir qədər geridə qalmaq kimi Azərbaycan həm də digər respublikalarla müqayisədə sonuncu sıralarda dayanırdı və təbii ki, Heydər Əliyevin hakimiyyətə gətirilməsi təsadüfi deyildi. Eldar müəllim, Heydər Əliyevin Azərbaycana rəhbər kimi təyin olunmasını şərtləndirən amillər nələr idi? Təbii ki, siz dediniz, çox sağ olun, elə şərtlər oradan başlayır o baxımdan ki, Azərbaycan o vaxt siz dediyiniz kimi İttifaq Respublikaları içərisində ən axırıncı yerdən qabaq, demək olar ikinci yerdə idi və Azərbaycanda vəziyyət həddindən artıq ağırdı. Özü də xüsusilə kətlərdə ağırdı, şəhərdə də yenə ağırlıq vardı. Mən özüm o vaxtlarda 50-ci illərdə yaşamışam, yəni belə deyim ki, görmüşəm onları və bu məsələlər nəzərə alınaraq o vaxtı Sovet İttifaqı Kommunist Partiyasının Mərkəzi Komitəsi fikirləşdi ki, nə etmək lazımdır və yeganə də kadr doğrudan da Ulu Öndər Heydər Əliyev idi ki, Heydər Əliyev mən sizə deyim ki, çox dahi bir insanıdır və yüksək səviyyədə belə deyim ki, hər şeyi bilən bir insanıdır, çünki Dövlət Təhlükəsizlik Komitəsinin sədri kimi yeganə Azərbaycanlı oydu və onu da ittifaqda bilirdilər, ona görə seçdilər ki, Azərbaycan inkişaf eləsin. Elə qısa müddət 1969-cu ilin 14-cü iyulunda plenumda seçildikdən sonra qısa bir müddətdə mən istəyirəm ki, həm hörmətli televiziya tamaşaçıları, həm hörmətli burada əyləşənlər hamımız bilər ki, o vaxtları Azərbaycan Kommunist Partiyasının qərarı olmuşdu, Akstapa, Qazax tərəfdən, yəqin Nizami əlim də bilər, bir xeylə torpaqları artıq qərar verib, verirdilər Ermənistana. Heydər də bunu bilirdi. Demək, Heydər Əliyev Koçinyanı çağırır, o vaxt Ermənistanda Kommunist Partiyanın birinci katibi Koçinyanıdır. Heydər Əliyev Koçinyanla görüşəndən sonra bu məsələ qutardı. Yəni Heydər Əliyev işlədiyi müddətdə Azərbaycanın bir qarış torpağı verilmədi. Heydər Əliyev o qədər güclü adamdır, yəni belə deyim. Ulu Öndər bilirdi ki, kətdə vəziyyət ağırdır və insanlar yaxşı yaşaya bilmir. Və birinci elə kətdən başladı nə üçün? Kənd təsərrüfatı inkişaf etdirmək, kətdəki adamlar işləyirlər kənd təsərrüfatında. Və bunu inkişaf etdirmək üçün nədən başlamaq lazımdır? Üzümçülükdən və pambıqçılıqdan. Bunlar çünki çox gəlir gətirən bir məhsullardır. Ağır məhsullar da olsa gəlir gətirəndir. Və inanın ki, qısa müddətdə və işlədiyi dövrdə, misalımız deyirik, 1 milyon ton pambıq istehsal olundu Azərbaycanda, 2 milyon ton üzüm. Düzdür, pambıqçılıq respublikaları vardı Özbəkistan, onlar artıq istehsal eləyirdi, amma onlar uzun müddətdən işləyirdilər, belə deyək ki, bilirdilər. Azərbaycanda 1 milyon ton pambıq istehsal eləyən, çox böyük ağır zəhmət tələb eləyən və bunun üçün iş aparmaq. Heydər Əliyev özü rayonlara gedirdi, müşavirlər keçirdi, mütəxəssis kimi pambıqçılarla görüşürdü. Yəni, Heydər Əliyevin gərgin əməyi nəticəsində bu oldu. Və üzümçülük. Üzümçülük daha xeyirli bir sahədir. SSR-i İttifaq Respublikaları içərisində birinci yerdə oldu ki, Azərbaycan 2 milyon ton üzüm istehsal elədi. Və bunun da hesabına bizim şəraplarımız və yaxud da Lənkəranda belə deyirdilər ki,
tərəvəz Moskvaya, Rusiyanın bütün şəhərlərinə gedirdi. Azərbaycan artıq varlandı. Və o hesaba siz təsəvvür edən kənd təsərrüfatı sahəsində, indi başqa sahələrdə deyəcəm, bu sahələrdə nə qədər o vaxtın belə deyək, orden medalları oldu, amma mənim üçün daha ən böyük odur ki, elə bu sahədə və digər sahələrdə Azərbaycanda olan sosial səmiyyə qəhrəmanı çox yüksək səviyyədədir. Çünki edər etə bilirsiniz ki, iki dəfə sosial səmiyyə qəhrəmanıdır, Naxçıvanda onun nekalı var, iki dəfə sosial səmiyyə qəhrəmanı olanların. Və Heydər Əliyev onu göstərdirdi ki, təkcə kənd təsərrüfatında yox, kolxozçu yox, incəsənət adamı, şair, yazısı, belə deyim, Azərbaycan inteligent adamları, nə qədər adamlar sosial səmiyyə qəhrəmanı. Bu nə idi? Heydər Əliyev bütün respublikalara, hətta dünyaya göstərir ki, baxın Azərbaycan insanının potensialına, ağlına, səkasına, işinə, yəni bu qiymət verir. Və çox təəssüf olsun ki, o vaxtlar bəzi böyük respublikalarda buna qısqancılıqla yanaşırlar, paxırlıqla yanaşırlar ki, biz onlardan 10 dəfə əhalimiz çoxdur, amma baxın, onlarda sosial səmiyyə qəhrəmanı nə qədərdir, biz lazım. Çünki doğrudan da iş vardı. Heydər Əliyev bu işi eləyirdi, həm də Azərbaycan xalqını dünyada tanıdırdı. Və bu hesaba mən deyim ki, Azərbaycan kəndlisi artıq ağır vəziyyətdən çıxdı. İkinci nə eləmək lazımdır? Azərbaycan neft ölkəsidir, həm də neft istehsalımız yaxşı idi, var idi o vaxtları. Bunu hamı deyir və düz də deyir, düzdür. Başqa ölkələrində vardı, Rusiyanın özündə də neft var istehsalın. Amma bizdə müharibədə, belə deyək, əldə olunan o qalib olmaq istəyirik qüvvələri, belə deyək, istəyirin yəni müharibədə qalib çalmasında Azərbaycan neftin böyük rolu olur. Amma neft var, emal zavodları yoxdur. Var da emal zavodları, çox aşağı pis vəziyyətdən. Heydər Əliyev əgər Azərbaycan büdcəyə verirdi, tutaq ki, nə qədərsə vəsait, inanın, mən bunları çünki dəqiq bilirəm, həm də özünün söhbətlərini işləyəm. Və SSRİ büdcəsinə Heydər Əliyev ondan 10 qat alıb çatırıb, emal zavodları yenidən qurdu. Baxın, Heydər Əliyev Azər Elektrotermi, Azər Elektromaş, böyük abidineniyalar, birliklər yaratdı. Niyə? SSRİ-nin hesabına, SSRİ-yə baxırdı. Orada nə vardı, gətirirdi Azərbaycana. Və Bakı kondisioner zavodu, mənə söhbət edirdi, deyirdilər, mən demək, Brejnevlə danışdım, Brejnev söz vermişdi, onu dedim Petrovskaya, Ukrayna. Deyir, mən deyim ki, qısa müddətdə mən onu tikəcəyəm. Dedi ki, yaxşı. Deyir, amma digərlər də belə şey edir. Digər, belə deyək, büro üzvləri ilə də danışdım və əldə elədim, Bakı kondisioner zavodunu tikdi. 5000-dən artıq insan işlədi. O vaxt işsizliydi. Həm işlədi, həm də əmək qaldırıb dolandırılır. Yəni, şəhəri də burada inkişaf elətdirirdi. Və həm də Bakı, o vaxt indiki kondisionerlər yox idi. Bakı kondisioneri ixraz olunurdu başqa ölkələr, Avropa ölkələrinin özünə. Bakı aradı, Bakı Azərbaycanı. Və beləliyin Azərbaycanı tanıdı. Yəni, Heydər Əliyevin xidmətlərini saymaqla qutarmaz. Və mənim üçün bir önəmli onun xidmətdə ondan ibarət olub ki, 1978-ci ildə həmkarlarını təsdiq eləyəcəkdi yəqin ki, Azərbaycan konstitusiyası qəbul olanda, Azərbaycanın konstitusiyasına bilirsiniz, o vaxtlar bütün ittifaqda olan respublikaların dili, dövlət dili rus dili idi. Azərbaycan dini saldırdı bu gün üçün. Heydər Əliyev sanki o vaxt görürdü ki, Azərbaycan müstəqil olacaq, Azərbaycan özünün dili olsun. Mənim Rıza müəllimin yanında bu söz danışmağım biraz düz çıxmır, dilçi alimdir. Amma indi mən də bildiklərimi, özdə onun söhbətlərindən olan, bəzi insanların görmədiyi, bilmədiyi, eşitmədiyi məsələləri çalışıram ki, deyilir. Təşəkkür edirəm. Bizim məsələyə əlbəttə ki, söhbət əsasında qayıdacaq. Bahar xanım, ümumiyyətlə, ümumili liderin Azərbaycana hakimiyyətinin birinci dövründə əsas məqamlardan biri kimi milli kadrların önə çəkilməsi üzə çıxır. Həmin o dövrdə bu siyasəti aparmaq nə qədər çətin idi və nə demək idi bu həmin dövrün reallıqlarında? Çətin idi, həm də məsuliyyətli idi. Çünki bildiyiniz kimi çox millətli və xüsusilə SSRİ, yəni Sovet İttifaqı kimi bir ölkədə, ondan əvvəl də çar hakimiyyəti dövründə müxtəlif xalqları və müxtəlif regionları bir idarə etmədə cəmləmək və onları daim itaət altında saxlamaq müəyyən repressiv hərəkətlərlə müşayiət olunurdu. Çünki tarix də bunu göstərir ki, belə imperiyaları yaratmaq cəhdləri baş tutsa da sonu uğursuz nəticələnir və nahaq yerə ona qədər Rusiyanın xalqlar həbsxanası adlandırmırdılar və Sovet İttifaqın dövründə əgər bunu bizim ölkədə, Sovet İttifaqında açıq şəkildə söyləmirdilərsə, kənar ölkələr Sovet İttifaqının ümumilikdə bu region ölkələri üçün və dünya üçün sosializmin və kommunist ideologiyasının təhlükə olduğunu vurğulayan və siyasətlərini də buna uyğun quran beynəlxalq dairə
idarələr, ayrı-ayrı ölkələr bunu açıq şəkildə vurğulayırdılar ki, burada insanlar haqsız, hüquqsuz bir vəziyyətdə öz milli keçmişindən qoparılmış şəkildə və bütün imkanları, bütün iqtisadi, sosial, yəni nə imkanları varsa onlar yalnız ümumi Sovet mədəniyyəti, Sovet ideologiyası və Sovet İttifaqının qarşısında, Komünist Partiyasının qarşısında duran hədəflərin reallaşdırılmasına yönəldildiyi üçün insanlar bu ölkənin varlığında və onun vətəndaşı kimi hansısa bir üstünlük əldə etmirdilər. Baxmayaraq ki, Sovet dönəmində Azərbaycan siyasi cəhətdən müəyyən qədər məhdudiyyətlərlə burada təmsil olunsa da, amma savadlanma baxımından, mədəni inkişaf baxımından, bir sıra sahələrdə irəliyə getmişdi Eldar müəllimin vurğuladığı kimi, bəzən Sovet İttifaqının qurulduğu dönəmdə o verilən vədlər yerinə yetirilmədi, sonra müəyyən qədər hər ölkədə ziyalılar məhv edildi və sayılan seçilən insanlar qoparıldı, onlar məhv edildi və bir növ insanların mövqeyini bu şəkildə tamamilə başqa istiqamətə yönəldə bildilər, amma bəzən görülən işlər də bütün bunların doğurduğu acı nəticələri aradan qaldırmağa yönəlirdi bu cür. Amma hazır ki, həmin o repressiya tarixi də ümumili liderin öz şəxsi işində bəli var. Çünki indi də çox insanlar var Azərbaycanda. Arxiv materiallarından çox öyrənir. Çox öyrənir. Çünki indi çox insanlar var ki, o repressiya olunmuşların nəvə nəticələri, onların nə qədər ağır bir həyat keçirdikləri həm arxivdə var, həm o insanların özünün həyatında öz izini buraxıb. Yəni belə bir şərait də Sovet İttifaqının o çətin şərtləri altında öz ölkəni, öz respublikanı, öz xalqını yüksək şəkildə təmsil etmək və o xalqın mənafeyi üçün burdan nə almaq mümkündürsə, onu siyasi qabiliyyətini, fəhmini və imkanlarını işə salaraq onu almaq, gətirmək, Azərbaycanı dolayısıyla gələcək müstəqilliyə hazırlamaq və onun sinəsindən qoparılıb məhv edilmiş o ziyalıların əvəzinə yeni dövrün kadrlarını yetişdirmək və xüsusilə nəzərə alsaq ki, 60-cı illər, 50-ci illərin sonu 60-cı illər Azərbaycanda o müharibədən sonra yaranmış vəziyyət nəticəsində yeni bir intibah dövrün cücərtələri görünürdü. Əgər başqa respublikalarda bunlar dissident halına gəlib çıxırdılarsa, Azərbaycanda belə bir şey olmamışdı və həm özü o Milli Təhlükəsizlik Komitəsində işlədiyi vaxt, daha sonra da birinci katib işlədiyi vaxtlarda o bu insanları SSR-nin cəza maşınından qoruyaraq onları saxlayırdı. Eldar müəllimin vurğuladığı kimi onların əsərlərinə dövlət mükafatları verdirirdi. Azərbaycan dilinin inkişafı üçün, dilçilik elminin inkişafı üçün addımlar atırdı. Mədəniyyət, ədəbiyyat, incəsənət inkişaf edirdi, çiçəklənirdi və yeni ziyalı nəsli formalaşırdı. Hansı ki, onların ümumiləşmiş təfəkkürü, ümumiləşmiş ictimai-siyasi şuuru sonralar müstəqilliyin bərpası üçün çox vacib rol oynayacaqdı. O mənada o həm dövlət təhlükəsizlik xidmətində, həm sənayedə, həm kənd təsərrüfatında onun Sovet standartlarına uyğun elitasının yaradılması işinə bu cür geniş miqyaslı start verməklə və onu irəliyə aparmaqla bütün təbəqələrdən SSRİ miqyasında tanınan, sayılan, seçilən insanların formalaşmasına şərait yaratmışdı və əlbəttə ki, onların da əməyinin nəticəsi bütün ölkənin həyatında özünü göstərirdi və Azərbaycan doğrudan da geridə qalmış aqrar respublikadan çiçəklənən bir sənaye və iqtisadi uğurlar əldə etmiş respublikaya çevrilməkdə idi və bunun həm mənəvi tərəfini düşünürdü, bir-birinin ardınca verilən keçici bayraqlar, kütləvi şəkildə onun Azərbaycan Respublikasında təşkil olmuş qurultaylarda, böyük tədbirlərdə SSR rəhbərlərinin əli ilə o bayraqların təqdim olunması, Azərbaycanın Sovet İttifaqına, kommunist ideologiyasına və onun qarşısında qoymuş hədəflərin yerinə yetirilməsinə daha yaxşı xidmət edən bir xalq olduğunu, respublika olduğunu qəbul etdirməklə, onların dilindən səsləndirməklə ittifaq imkanlarının Azərbaycana yönəlməsinə şərait yaradırdı və özünün şəxsi nüfuzunu, şəxsi münasibətlərini o ayrı-ayrı politbüro üzvləri ilə və SSR ittifaqın rəhbərləri ilə münasibətlərini Azərbaycanın möhkəmləndirilməsinə, onun hərbi cəhətdən, iqtisadi cəhətdən, ərzaq təhlükəsizliyi baxımından, xüsusilə də milli kadrların yetişdirilməsi, təhsilli, savadlı, yeni gənc nəslin yetişdirilməsi istiqamətində atdığı addımlarla o Azərbaycanı möhkəmləndirirdi və təbiidir ki, həm də müxtəlif yollarla bu insanları hər hansı yanlışlıqdan, səhvdən, o cəza maşınının təsirindən qorumaqla Azərbaycanı bugünümüzə hazırlayırdı. Ona görə Heydər Əliyevin
atdığı addımlar həmin dönəmdə çox vacib addımlardır və biz bugün müstəqilliyimizin bərpası illərində, ilk illərində biz onu hiss etdik, o potensialı, o imkanları. Bəli. Və təbii ki, Heydər Əliyev hakimiyyətə gəldikdən sonra artıq uzun müddətli bir strategiya formalaşdırmışdı Nizami müəllim və milli kadrların hazırlanması və bayaq Bahar xanım qeyd etdi. Təkcə sənayədə, kənd təsərrüfatında yox, bütün sahələrdə paralel inkişafın deməli şahidi oluruq və təbii ki, Azərbaycan dilinin konstitusiyaya daxil edilməsi, milli kadrların hazırlanması milli özünü dərk prosesinin artıq geniş vüsət almasına səbəb olmuşdu. Bu istiqamətdə fikirləriniz maraqlıdır. Tamamilə doğrudur, əlbəttə həm Eldar müəllim, həm Bahar xanım söylədilər. Heydər Əliyev əslində bu millətin ruhundan doğulmuşdur. Yəni şəxsiyyəti, yetişməsi, iş üsulu, bunların hamısında elə bil ki, o bir missiya ilə gəlmişdi ki, bu xalqı xilas eləməli idi. Əlbəttə, xalqı xilas eləməyə tarixin müxtəlif dövrlərində bütün xalqlarda elə cəhdlər olur. Yəni, heç zaman ola bilməz ki, bir cəmiyyət özünün inkişafı üçün, əgər məsələn, hardasa təhlükələr hiss eləyirsə, onu aradan qaldırmaq üçün çalışmasın. Amma siz də doğru deyirsiniz ki, artıq Heydər Əliyevin fəaliyyətində bu bir konsepsiyaydı. Həm də o ki, Sovet dövlətinin, Sovet dövlətçiliyinin mətbəxindən bilirdi o dövlətin xarakterini. Harada zəif cəhətləri var, harada güclü cəhətləri var. Və təbiidir ki, ona münasib də işini qururdu və o mənada həmişə mən düşünürəm ki, biz ümumilli liderimizi daha çox dövlət qurucusu kimi təhlil edirik. Amma bəlkə də onun haqqında danışanda millət qurucusu kimi təhlildən başlamaq lazımdır. Çünki o həm millətin bütövlükdə təbiətini özündə, şəxsiyyətində ifadə edirdi, həm də millətinin inkişafı üçün, millətinin özünü təsdiqi üçün, həmin o ilə milli özünü təsdiq deməkdir. Onun üçün belə inersiyon bir maraqla çalışır. Və ona görə də Heydər Əliyevin fəaliyyəti həqiqətən tarixi fəaliyyət oldu. Yəni, biz artıq düzdür, 50 illik bir tarixdən danışırıq, amma bunun əvvəlində də bir 10 il var hər halda. Ona qədər dövlət təhlükəsizliyi, Bahar xanım bayaq dedi, dövlət təhlükəsizliyi orqanlarında işləyəndə son 10 ildə Heydər Əliyev Azərbaycan xalqının tarixinə, taleyinə, Azərbaycan ziyalısının belə deyək ki, özünü təsdiq eləməyinə çalışmaq imkanlarına malik idi. Yəni, onun əlində o səlahiyyət var idi. Məsələn, bizim böyük ziyalımız, mütəfəkkir şairimiz Bəxtiyar Vahabzadə həmişə xatırlayırdı ki, Eldar müəllim deyir, hələ 60-cı illərdə mən hiss eləyirdim ki, məni hansısa bir qüvvə qoruyur. Onu çox sonralar bildim, deyir. Yəni, bu bir tərəfdən, deyək ki, məsələn, Bəxtiyar Vahabzadə həmin fəaliyyəti göstərməli idi. Bu da onun təbiətində idi və bu da onun xalqının onda təzahür eləyən o müstəqillik duyğuları idi. Amma Heydər Əliyev olmasaydı, bu cür mübarizə də getməyəcəkdi. Yəni, çox asanlıqla dissident eləmək o zaman nə idi ki? Bu mənada həm də Heydər Əliyevin qarşısında çoxlu vəzifələr dayanırdı. Dil məsələsi, ədəbiyyat məsələsi, mədəniyyət məsələsi. Adətən belədir, dövlət başçıları, dövlət qurucuları bu tarixdən, yəni bunu görmək asandır. Belə məsələlərə çox da fikir vermirlər. Daha çox fikir verilir iqtisadiyyata, dövlət mexanizminin qurulmasına, müdafiəsinə və dövlətin yaşamasına. Amma ümumilli liderimiz hələ gəncliyindən yaxşı bilirdi ki, millətin özü mövcud olmasa, millət özünü ifadə eləyə bilməsə, onun təmsil elədiyi dövlət çox, belə deyim ki, liberal bir dövlət olacaq. Yəni, onun dövləti olmayacaq. Ona görə də həmin o milləti ifadə eləyən enerjili məqamlara xüsusi diqqət yetirirdi. İndi təsəvvür eləyin, hələ o dövrdən etibarən, deyək, hakimiyyətə gəldiyi illərdən etibarən. Yəni, Azərbaycan dilində
dövlət başçısı çox mötəbər bir tədbirdə, Azərbaycan Dövlət Universitetinin 50 illik yubileyində və orada da rusca danışmalıydı. Yəni, Sovet dövlətinin dilində, çünki xaricdən də çoxlu qonaqlar gəlmişdi. Azərbaycan dilində danışırsa və Azərbaycan həqiqətlərindən danışırsa, Azərbaycan təhsilindən, elmindən, mədəniyyətindən danışırsa, bu artıq elə bir mesaj idi ki, Azərbaycanın müstəqilliyinə qədər davam elədi. Yaxud Azərbaycan dili dərsliklərinə, müasir Azərbaycan dili dərsliklərinə dövlət mükafatı verildi. Yəni, yeni gəlmişdi da, 1972-ci il idi. Adətən belə hallar üçün bir neçə il davam eləmək lazımdır. Amma demək, Heydər Əliyev ona hazır idi. Dövlət başçısı olmamışdan əvvəl bilirdi ki, dövlət dilinə elə hörmət eləmək lazımdır ki, dövlətin siyasəti səviyyəsində xalq onu hiss eləsin. Xalq çəkinməsin, xalq qorxmasın. Yəni, xalqa qüruru necə vermək olar? Bununla vermək olar da. Özü də hansı dilçilərə o mükafat verildi? O dilçilər ki, gəncliyində repressiya məruz qalmışdılar. Onların birbaşa müəllimləri, Profesor Bəkir Çobanzadə məhv olunmuş. Onun tələbələri də Bəkir Çobanzadəyə görə ömrü boyu həmişə dövlət səviyyəsində şübhəli adamlar hesab olunurdular. Yəni kim? Profesor Əbdüləzəl Dəmirsizadə, Profesor Muxtar Hüseynzadə, Profesor Səlim Cəfərov. Yəni dövlət mükafatını uzun illər dövlətin dili, millətin dili, xalqın dili yolunda əzab çəkmiş, onu həm tədqiq eləmiş, o da bir çətinlikdir axı, tədqiqat iş aparmaq asan məsələ deyil. Həm də bunun üçün daim qınanmış, sıxışdırılmış o insanlar aldılar. Ya deyək ki, nisbətən sonraki nəsil Profesor Əli Hüsət Abdullayev, Profesor Yusif Seyidov, Dasint Ağamalı Həsənov bu sonraki nəsil bunu aldı. Yəni, faktiki olaraq bu dilə hörməti dövlət başçısı səviyyəsində təqdim eləmək idi. Və bu artıq Azərbaycanın dirçəlişi deməkdir. Təşəkkür edirəm. Mən üzr istəyirəm, bu yerdə bir müdaxilə etmək istəyirəm. Biri var ki, Komünist Partiyasının bürosunun qəbul etdiyi qərarlarla bu addımlar atılsın. Bir də var ki, nəzərə almaq lazımdır ki, o zaman SSR İttifaqı parlamentli üsul idarəsi idi və Azərbaycanda da eyni qayda idi və Heydər Əliyev həm də Azərbaycan parlamentinin üzvü idi və parlamenti tədqiq edənlər bunu yaxşı bilirlər. Biz son vaxtlar bu məsələnin üzərində biraz işləmişik və mənim üçün çox maraqlı faktlar meydana çıxdı ki, Heydər Əliyevin ümumilikdə Azərbaycana hakimiyyətə gəlişi ümumi abhavanı dəyişdirsə, parlamentdə deputat kimi fəaliyyəti ümumiyyətlə Azərbaycanda parlamentarizm mədəniyyətinə yeni çalarlar gətirdi. Və onun gəlişi ilə parlamentdə müzakirələrin məzmunu, əhatə dairəsi, forması tamamilə dəyişdi. Təsəvvür edin, biz indi deyirik ki, o vaxtı parlamentdə qərarlar yuxarıdan deyilirdi, insanlar gəlib ona əlini qaldırıb səs verməklə çıxıb gedirdi. Amma sənədlərə baxırsan, stenoqramlara baxırsan, görürsən ki, Nizami müəllimin vurğuladığı bu məsələlər ətrafında həm dilçilik, həm mədəniyyət müzakirələr gedir. Həm mənəvi proseslər, həm elə həmin o torpaqların qonşu ölkə tərəfindən, qonşu respublikalar tərəfindən mənimsənilməsi cəhdlərinə qarşı, Qarabağda gedən proseslərə qarşı nə qədər ciddi məsələlər qoyulub onun təşəbbüsü ilə və təşkilatçılığı ilə və nə qədər geniş və çox ziddiyyətli qarşı durmalara gətirib çıxara bilən, hətta hansısa deputatların öz səlahiyyətlərinə məhrum edilməsi nə qədər gəlib çıxa bilən addımlar atılıb və Azərbaycan parlamentində bu məsələlər davamlı olaraq müzakirə predmeti olub. Həm də həmin üsul idarədə bu təşəbbüslər heç bir təşəbbüslər əlbəttə, bilirsiniz, həyatda o, real həyatda rüşvətxorla və korrupsiyaya qarşı mübarizənin çıxış edirdi. Bu məsələ barədə qərarlar ilk növbədə parlamentdə qəbul olunurdu. Dilçilik elminin nəticə inkişafını nəzərə alan addımlar atırdı və mükafatlar verirdi, bu barədə müzakirələr parlamentdə gedirdi. Və yaxud da kənd təsərrüfatı sahəsində, sənaye sahəsində hansısa bir layihələr reallaşdırılmalı idi, buna mani olan səbəblərə qarşı mübarizə parlamentdə müzakirə predmeti olurdu. Və hər dəfə də hər kəsin
çıxışından, ümumi müzakirələrdən sonra Heydər Əliyevin gəldiyi ümumi qənaət var idi ki, sonra o qərarlara otururdu. O mənada o həm də xalqın təkcə qərarı vermirdi tək başına. Kollegial qərarı parlament vasitəsilə və seçicilərin iradəsi vasitəsilə qəbul edirdi. Bugün kimsə onun zamanında verdiyi qərarların legitimliyi və yaxud da xalqın fikrini ifadə edib etməməsini araşdırarsa, mütləq şəkildə o sənədlərə baxdıqda əmin olur ki, Heydər Əliyev heç zaman Kommunist Partiyasının ona verdiyi imkanlardan istifadə edərək tək başına qərar vermirdi. O xalqla birlikdə xalqın marağında olan məsələlərlə əlaqədar ciddi qərarlar verirdi və bu da özünü xalqın həyatında və dövlətin həyatında göstərir. Təşəkkür edirəm. Sevinəm, biz Ümumili lider Heydər Əliyevin Azərbaycan hakimiyyətinin birinci dövrünün müxtəlif sahələrinə toxunduq və əlbəttə ki, şəxsiyyətin böyüklüyü, eyni zamanda görülən işin çox şaxəliyi göz önünə gəlir. Siz Azərbaycanda Azərbaycan gəncliyinin böyük əksəriyyətini özündə birləşdirən təşkilatı təmsil edirsiniz və istərdim elə bu birinci dövrlə bağlı gənclər arasında maarifləndirmə səviyyəsi, gənclərin həmin o tarixi proseslərə münasibəti necədir, necə bu tarixi mənimsəyiblər və müstəqilliyə gələn yolun Nizami müəllimin təbirincə desək, millətin qurucusu olan şəxsiyyətin bu əməli fəaliyyəti haqqında məlumat bilgisi nə dərəcədədir bu haqda? Təbii ki, mən də ilk öncə bu 50-liyin münasibəti ilə bütün gənclərimizi təbrik edirəm. Doğrudan da Ulu Öndərin Azərbaycanın üzərində çox böyük zəhmətləri, əziyyəti olmuşdur. Yəni, Azərbaycan bugün nə nailiyyətlər əldə etmişdirsə, onlar hamısı Ulu Öndərin Azərbaycanda olduğu vaxtlar olmuşdur. Bizim başımıza nə bəlalar gəlmişdirsə, onun o vaxt SSR-i rəhbərliyi tərəfindən kənarlaşdığı vaxtda başımıza gəlmişdir. Bununla bağlı Heydər Əliyevin ideoloji kursu, Heydər Əliyev Azərbaycan gəncliyinə nə veribdir və bununla bağlı bizim mütəmadi olaraq bu işlərimizi aparırıq. Elə siz çox yaxşı bir məqama da toxundunuz ki, hal-hazırda elə bizim yay məktəblərimiz fəaliyyətə başlayıbdır. Bizim 300-ə yaxın gəncimiz bu günləri Azərbaycanın Lerik, Oğuz rayonlarında bir həftəlik həmin o təlimlərdədirlər və orada da bu ideologiya ilə bağlı bizim partiyanın rəhbər heyəti, millət vəkillərimiz, nazir müavinlərimizlə görüşlər təşkil olunur. Xüsusilə də o görüşlərdə bax, Ulu Öndərin siyasətə gəlməyi, Heydər Əliyevin Azərbaycan üçün müstəqilliyinin təməllərini necə qoymuşdu, onunla bağlı söhbətlər gedir və təbiidir ki, o vaxt elə təsadüfi hadisə deyil idi ki, Azərbaycanda Cəmşid Naxçıvanski adına hərbi məktəbin yaradılması, bu nədən xəbər verdi, müstəqil Azərbaycan nə vaxtsa müstəqil olacaqsa onun üçün hərbi generalitetin bəli, yaradılması idi. Ondan sonra Ulu Öndərimiz DTX-yə rəhbərlik etdiyi vaxtlarda o vaxtları elə həmin Azərbaycandakı Dövlət Təhlükəsizlik Komitəsində çalışanların tərkib hissəsini bir çoxu qeyri-Azərbaycanlılar idi, digər millətlərin nümayəndələri idi. Heydər Əliyev milli təhlükəsizliyimizin o vaxtdan təməlini qoymağa başlamışdır. Təhsillə bağlı o vaxtları bir çox Azərbaycan gəncini və düşünün ki, o hakimiyyətə gəldiyi vaxtda o vaxt o proqram var idi, çox kiçicik bir formada icra olunurdu və belə SSR-nin digər ali təhsil tanınmış ali təhsil müəssisələrində oxuması ilə bağlı, təhsilə göndərilməsi ilə bağlı, onların da içində yenə də milli azərbaycanlılar, yerli azərbaycanlılar azlıq təşkil edir. Gəl, o artıq bu proqrama başladıqdan sonra o dəfələrlə, yüzlərlə o həmin sayı, minlərlə artırmağa başlamışdı ki, o vaxtdan da müstəqil Azərbaycanın idarə etməsi üçün bax görürdü ki, bu prosesləri həyata keçirirdi. Sonra milli şuurun oyanması ilə bağlı Nəsimi filmi, Dədə Qorqud filmini o vaxt Ulu Öndərimiz vaxtında çəkilmişdilər ki, o vaxtları bəzən də bəlkə də çox insanlar onu başa düşmürdü və yaxud azərbaycanlı şairlərin, tanımış incəsənət xadimlərinin digər SSR-nin dövlətlərində heykəllərinin qoyulması, allarına küçələrin verilməsi. Bütünlüyü ilə bu insan, Ulu Öndərimiz canı ilə, qanı ilə Azərbaycan üçün, o vaxtki Azərbaycan gəncliyini indiki Azərbaycanı idarə etməsində iştirakı üçün hazırlanmışdır və milli şuurumuzun, milli mənliyimizin qorunması üçün əlindən gələni etmişdir və bunun üçün də bizim gənclərimizə Heydər Əliyevlə bağlı deyəcək kifayət qədər sözümüz və kifayət qədər də bizim əlimizdə materiallar var və bu iş davam etdirilir və indi bizim yeni bir layihəmizdə Siyasət Akademiyası layihəsi də başlayacaqdır. Orada da biz həmin məsələləri icrası üçün əlimizdən gələni edəcəyik.
Və bəli, Eldar müəllim, 70-80-ci illər artıq çiçəklənmə dövrü kimi xarakterizə olunur və Heydər Əliyev Sovet İttifaqında rəhbər vəzifəyə təyin olunduqdan sonra da Azərbaycanda inkişaf prosesləri davam edirdi. Ancaq Ulu Öndər istifaya getdikdən dərhal sonra artıq ermənilərin biz ərazi iddialarının deməli tarixdə yer aldığını görürük və sonrakı dövrlər, hətta 90-cı illər, 20 yanvar hadisələri və s. bütün o təlatümlü dövrlərdə Heydər Əliyev hakimiyyəti olmasa belə bu proseslərə biganə qalmırdı, öz mövqeyini mütləq bildirirdi. Həmin dövrlərə nəzər salaq. Təbii ki, əlbəttə, bayaq mən dedim, elə ki, sıxıcımdakı Ulu Öndər Heydər Əliyev nə qədər Azərbaycanda, da Azərbaycan bir qarşı torpağa getmədi və ermənilər sanki onun qabağında danışan da yox idi, qorxudan da heç kəs danışa bilmirdi. Təbii ki, elə bu gördüyü işlərə görə, sizin hamınız bilirsiniz, 1982-ci ildə Sovkəpi MK-nın büro üzü və SSR Nazir Sədrinin birinci müavini vəzifəsinə qalxdı və SSR-də ən ağır sahələri Heydər Əliyevə verdilər. Bamın tikintisidir, digər soxlu məsələlər və özə deyim ki, ağır nazirləri ona tapışmışlar. Heydər Əliyev həm də çox diqqətli adamdır. Heydər Əliyev Moskvada işləyəndə Azərbaycanın, mən sizə deyim ki, elə bir gün olmurdu ki, maraqlanmasın. Özü sonraki söhbətlərdə deyirdi. Və çox təəssüflər olsun ki, o vaxtı Mənfur Qarbaşov Heydər Əliyevə paxırlığı tuturdu. Hətta bir dəyə dedi ki, mən deyə xarici səfərdə idim, Barxan, deyə gəldim, Tixonov məni qarşıladı. Sizin sədrin özü. Deyir mənə, deyir ki, bəs Heydər Əliyev, sən başqa cür qəbul eləmə də, inci məcnən. Biz baş şatib Qarbaşovu nəzərdə tutduq. Əslində siz idiniz. Amma niyə eləmədiniz? Çünki siz qeyri-millətsiniz. Burada Slavyan olmalıdır. Ya Belarus, ya Ukrayn, ya Rus olmalıdır. Yəni, Heydər Əliyevə bir qısqanclıq vardı, o da Qarbaşovun qısqanclığı. Vəzifəyə keçən kimi bütün zümrələri söhtürdü. Azərbaycan gəlir. Yəni, Azərbaycan xalqını, belə deyim də, müflisləşdirsin. Bunların hamısına qarşı yeganə Heydər Əliyev mübarizə aparırdı. Və çox yüksək səviyyədə, inanın, 20-ci yan var 90-cı il hadisələrində. Heydər Əliyev gəldi, sözünü dedi. Bunları tənqid elədi. Heydər Əliyev çox cəsur və, belə deyim, qorxmaz bir insanıdır. Heydər Əliyev təhsənə, belə deyim, onları tənqid edirdi, xalqı üçün deyirdi sözləri, amma sonra elə oldu ki, Heydər Əliyevin özünü qoymadılar Moskvada yaşamağa. Kəldi Azərbaycanda, nəinki Azərbaycanda, heç Azərbaycanda da qoymadılar Bakıda yaşasın. Məcbur qaldı getdi Naxçıvana. Çox ağır, gərgin bir dövrü yaşadı Heydər Əliyev. Sanki o vaxtları Heydər Əliyev Allah saxladı və Allah göndərdi. Çünki Heydər Əliyev, yəni mən mövzunu gətirirəm, istər-istəməz keçirəm Naxçıvan məsələlərinə. Heydər Əliyev demək, Nizam əlim, Naxçıvanda olmasaydı, Naxçıvanın işğalı ermənilər üçün problem deyildi. Mən özür istəyirəm, bu tarixi şəxsiyyətlərin tərcümə halında elə şeylər olur. Bəzən görürsən ki, elə bir tali onu gətirir. Bəli, tali gətirir. Hansısa bir problemlərə salır, amma yenidən onu daha enerjili bir şəkildə. Missiyadır sanki. Missiyadır, bəli. Bu mütləq olur, o böyük şəxsiyyətlərin. Məsələn, deyir ki, biraz da mifoloji bir söhbət var. Deyirlər, Heydər Əliyevdən soruşurlar ki, siz, əgər məsələn, bayaq Eldar müəllim dedi, Qarbaşovun əvəzində Sovetlər Birliyinin hakimiyyətinə gəlsəydiniz, Sovetlər Birliyi dağılardı mı? Çox maraqlı bir cavab verib. Deyib, mənim rəhbəri elədiyim müddətdə yox, amma sonra dağılar. Naxçıvana gələndən sonra doğrudan da erməniləri xop götürdü, çünki ermənilər də Naxçıvana girə bilmədilər və Naxçıvan özündə də çox ağır gərgin vəziyyətidir. Doğrudan da sanki Allah onu göndərmişdi Nizam müəllim dediyi kimi, insanları, xalqını bu bəlalardan qutarsın. Heydər doğrudan da elə bəzi, belə deyim, televizorda baxırıq, hamı yazır ki, Heydər baba bizi bu bəlalardan qutar, xilas elə bilər. Bu heç də elə belə təsadüf deyil. Doğrudan da xilaskardır. Sözün əsl mənasında xilaskardır. Və sonra da bilirsiniz ki, Naxçıvandan sonra Bakıya gəldi, ancaq Bakıya gəlməmişdən qabaq onu mən deyim. Bu, bugün biz bayrağına hərə qədər bir qanuna dəyişiklik eləyirdik, yəni siz biləsiniz. Demək, Bahar xanım, təzə biz seçilmişik Azərbaycana deputat işimiz Heydər Əliyev mən və Heydər Əliyev üstəlik Naxçıvan da deputatıdır. Naxçıvanda 17-si noyabr 1990-cı ildə sesiya sarıldı Naxçıvan Ali Sovetinin. Mən də iştirak eləyirəm orada, Azərbaycanın deputatıyam. Mən də doğrudan bilmirdim İzam əlim, çünki biz Sovet vaxtında oxumuşduq. Kim bilirdi ki, Azərbaycan xat cümriyyəti olub, onun üçün əşli bayrağı olub falan döşməkən. İclas başladı. Azərbaycan Xalq Cümhuriyyətinin sürənçli bayrağını gətirdi. Naxçıvan sözündən Sovet Sosialist sözləri namusuna təmizlədi. Bunları hamınız bilirsiniz. Amma o bayrağı gətirməklə nə dedi? Bayrağı qaldırdı
və bizə Arın da belə elədi, yol göstərir ki, bizim yolumuz müstəqildir, müstəqiləcədir. Mərkəzi komitə bu vardı, Sovet İttifaqı bu vardı. Kim qorxusuna bunu eləyə bilərdi? Ancaq Heydər Əliyev cəsarətli insan kimin? Heydər Əliyev onun girdi altına və dedi, öz də biz o vaxtı qərar qəbul elədi ki, Azərbaycan Ali Soveti bayrağı təsdiq eləsin. Nizam əlim, Azərbaycan Ali Soveti hamısı da dəymişdi bir-birinə. Baxın, o vaxtki rejim bizə öz tariximizi də bilməyi bizə qadağa qoymuşdur. Evdə atamız, anamız da qorxudan işəsindən aşa bilmirdi belə şeylərdə. O tarixi bilənlər vardı, ürəyində saxlayıb. Ürəyində saxlayıb, qorxudan aşa bilmirdi. Yəni, onu ümumi müzakirə predmeti eləmək imkanı yox idi. Siz yaxşı məqamı xatırladınız, həmin dövrdə Bakıda gedən proseslərdə diqqət etmək lazımdır. Siz dediyiniz proseslər Bakıda getməli olduğu halda, bütün SSR-nin zəifləməsi, onun artıq dağılmasının labütlüyü və respublikaların hər birinin müstəqil olacağı bir həqiqət kimi meydana çıxanda Bakıda hər kəs gözünü bağlayıb, qulağını bağlamışdı. Sanki bütün bunlara görməz və eşitməz olduğunu göstərməklə münasibət sərgiləyirdi. Üstəlik də Heydər Əliyev Naxçıvanda bu addımları atanda Bakıda bütün mətbuatda və belə müzakirələrdə ona qarşı tənqidi çıxışları təşkil olunurdu, yazılar təşkil olunurdu, güya Naxçıvanın Azərbaycandan ayrılması məqsədi ilə bütün bunların edildiyi təlqin olunurdu. Hətta bu məsələyə dəstək verən insanlar çağırılıb qorxudulurdu, onlara təziklər göstərilirdi və Bakıda müstəqillik üçün lazım olan addımları atmaq əvəzinə ayrı-ayrı dairələrin özünün şəxsi maraqları ön plana keçmişdi və ona görə də Qarabağda getdikcə bir-birinin ardınca uğursuzluqlar baş verirdi. Eləcə də yəni ölkə özünün bütün o mövcud imkanlarını itirərək belə bir idarə olunmaz xaos halına gəlib çıxmışdı. İnsanların sabaha ümidi qalmamışdı. Və insanlar doğrudan da müstəqillik arzularını nəinki reallaşdırmağın mümkün olacağına inanmırdılar əksəriyyətə. Hətta bir çoxları düşünürdü ki, bəlkə də müstəqillik haqda danışmağın özünün bizim başımıza gətirdiyi bəlalardır bu. Və müstəqillik sözü bir ideya olaraq, bir hədəf olaraq, bir məqsəd olaraq gözdən düşürdü. Və o adından da hakimiyyətə gəlmişlərin tamamilə başqa hərəkət etmələri ümumilikdə vəziyyəti daha da gərginləşdirirdi və mən Naxçıvan dövrünün, Heydər Əliyevin Naxçıvandakı fəaliyyət göstərdiyi dövrün Azərbaycanın müstəqilliyin bərpasının ilkin addımlarının və möhkəm qəti addımların atıldığı dövrü kimi xarakterizə eləyirəm və bu elə faktiki belədir, bunu təkcə mən belə düşünmürəm. Çünki bayrağın qəbulu, Sovet Sosialist sözündən imtina etmək, digər parametrlər hansı ki SSR-yə bağlayır və Naxçıvanda ümumiyyətlə SSR-nin saxlanılması ilə bağlı referenduma qəti imtina etmək, onu keçirməmək və özünün bütün atributlarını qəbul etmək bu deməkdir ki, həm də vəsadət qaldırır Azərbaycan parlamenti qarşısında ki, Azərbaycan parlamenti də uyğun qərarları qəbul etməlidir və fakt qarşısında qoyur onları. Çünki Naxçıvan Azərbaycanın bir tərkib hissəsi, öz idarə etməsi olan o tarixi müqaviləyə bağlıdır bu. Öz idarə etməsi olan bir qurumdur və o bu addımı atırsa Bakı niyə bu addımdan geri qalmalıdır? Ona görə hesab edirəm ki, Naxçıvanda baş verən hərəkət Naxçıvan Bakıda bu məsələlərin daha geniş rəvac almasına bir təkan oldu. Bayrağı xanım dedi, mən də istəyirəm əlavə edirəm. Demək, Naxçıvanda bayrağın qaldırılması qərarı Azərbaycan Ali Sovetindən xahiş olundu ki, təsdiq eləsin. Qorxudan eləmirdilər. Məcbur qaldılar onlar, özü də məcbur elədi. Məcbur qaldılar 9 fevral. Hələ dünya Azərbaycanlıların həmrəylik gününü təsdiq. 9 fevral elədi. Dünya Azərbaycanın həmrəylik günü, nə bilim, Heydər Əliyevin qəbul etdiyi qərarlar tam başqa idi. Belə, o adam elə hər şeyi görürdü, hər şeyi bilirdi. Hətta mən bir şey deyim, demək, Ulu Öndərovaqları hələ vəzifədə olanda da, yüksək səviyyədə vəzifədə olanda toxundu bu arxanım. Azərbaycanla əlaqədar Sovpiqə imkanı, Nazirə Sovetinin qərarı, proqramlar da belə deyək ki, hazırlanırdı. Onların qəbul edilməsi, olunmasını həm qərarı əlinə alırdı, həm Ali Sovetdə təsdiq elətdirirdi ki, yəni o ambiyan olur. Bu şifahi dillərin desə, tutaq ki, bir ecəb dedi, gecəkən kondisioner zavodunu tikəm. Kişib qutarından sonra deyəcəkdir ki, mən belə söz deməmişəm. Amma üstəlik ictimai müzakirələr keçirildi. İctimai müzakirələr keçirildi, bəli. Baxın, ictimai müzakirələr demokratik cəmiyyətlərin dinləmələr, ictimai müzakirələr atributu kimi, əlaməti kimi qələmə verilir. Amma siz əgər tarixə baxsanız, bütün həm dil haqqında atılacaq addımların, həm konstitusiyanın yenidən 70-ci illərdə işlənməsi, bunlar çox geniş ictimai müzakirələrdən keçərək sonra parlamentə gətirilir. Yaşayır, müzakirə olunursa, cəmiyyət onu yaşayır. Bir var ki, qərarlar yuxarıdan qəbul olundu, yaddaşdan getdi. Bir də var o cəmiyyətə hopur.
O hətta ola bilsin ki, həmin dövrdə yerinə yetirilməsin. Hı. Amma sonra mütləq yerinə yetirilir. Bilirsiniz, İndi... bu formaca sosialist respublikası idi. Məzmunca milli idi. Bu həqiqətən belə idi. Hı. O bəzən biz bunu ədəbi əsərlərə şamil edirik. Formaca sosialist, məzmunca milli. Hı. Amma bu siyasi sistem baxımından, siyasi yanaşma baxımından Azərbaycan idarə olunması o zaman formaca sosialist, məzmunca milli idi. Bunu hər kəs bilsin, bütün gənclər bilsin ki, Heydər Əliyev bugünkü müstəqilliyin bünövrəsini məhz o çətin Sovet şərtləri rejimində yaradılır. Ulu Öndər Heydər Əliyevin ikinci dəfə hakimiyyətə gəlişindən sonra müasir Azərbaycanımızın, müstəqil Azərbaycanımızın təməl prinsipləri formalaşdı və bundan sonraki dövrü də qısaca şərh edək. Buyurun, Bahar xanım. Əlbəttə, bütün bunların məntiqi yekunu kimi Azərbaycanda mərkəzi hakimiyyətin doğrudan da kağız üzərində deyil, real işdə müstəqillik istiqamətindəki, dövlət quruculuğu istiqamətindəki addımları gözlənilirdi. Amma bilirsiniz ki, o zaman bunlar baş vermədi. Hakimiyyətdə olan partiyalar, konkret axıcı müsavat cütlüyü və onların havadarları Azərbaycanı elə bir həddə gətirib çatdırdılar ki, artıq özləri idarə edə bilmədilər. Və təbii ki, Heydər Əliyevə müraciət olundu, Heydər Əliyev gəlsin. Amma Heydər Əliyev həm də bütün bu bayaqdan sadaladıqlarımızın gələcəkdə xalqın mütləq əksəriyyətini öz sıralarına cəlb edə biləcək, vahid prinsiplər, vahid ideyalar ətrafında qurula biləcək bir siyasi məktəbin bünövrəsini qoymuşdu. Həmin dövrdə Yeni Azərbaycan Partiyası da yenə bütün siyasi partiyalar Bakıda yarandığı halda yenə Yeni Azərbaycan Partiyasını Bakıda təsis etmək mümkün olmamışdı. Çünki Heydər Əliyev Naxçıvanda olduğu üçün Azərbaycanın siyasi mərkəzi rolunda ilə Naxçıvan çıxış edirdi və üstəlik də Bakıda bu məsələlərə imkan verilmirdi və ziyalıların müraciəti, çoxsaylı gediş-gəliş, danışıqlar Yeni Azərbaycan Partiyasının yaradılması ideyası artıq real işə çevrildi və noyabr ayında Naxçıvanda partiya təsis olundu, Heydər Əliyev ehtiliklə onun sədri seçildi və onun qəbul etdiyi proqram və nizamnamə sənədlərində Azərbaycanın gələcək inkişaf istiqamətləri və onun prinsipləri öz əksini tapdı. Hansı ki, biz bugün o prinsiplərə istinad edərək müstəqil Azərbaycan dövlətini qururuq. Bunun ən başlıca prinsipi, Azərbaycançılıq prinsipi idi ki, bazar iqtisadiyyatına keçid olmalı idi, Azərbaycançılıq tətbiq olunmalı idi və bütün xalqlar, Azərbaycan ərazisində yaşayan etnik qruplar dini dünya görüşündən, siyasi dünya görüşündən, etnik mənsubiyyətindən asılı olmayaraq Azərbaycan vətəndaşı kimi bütün bu proseslərə bərabər şəkildə cəlb olunmalı idilər və Azərbaycanın ərazi bütövlüyü təmin olunması məsələsi və müstəqilliyin atributlarının yaradılması və onun qorunması, inkişaf etdirilməsi müstəqilliyin əbədiliyinin, dönməzliyinin təmin olunması. Heydər Əliyevin Bakıya gəlmə ərəfəsində Azərbaycan xalqının və dövlətinin qarşısında məhz bu hədəflər dayanırdı, hansı ki, öz əksini Yeni Azərbaycan Partiyasının əsas sənədlərində tapmışdı və o Bakıya gəldikdən sonra bilirsiniz ki, vəziyyət tamamilə gözlənilməz bir görüntü aldı. Heydər Əliyevi köməyə çağıranlar öz səlahiyyətlərini dondurdular. Bu prosesdə iştirak etmək istəmədilər. Özünə hərbi dəstələr yaratmışlar, onları cəbhə zonalarından çıxartdılar və silahlar tamamilə başqa məqsədlər üçün istifadə edilməyə başladı. İnsanların təhlükəsizliyini və asayişi qorumalı olan polis orqanları tərkibindəki olan qüvvələr hakimiyyət iddiasına düşdülər. Bir-birinin ardınca Azərbaycan rayonlarının işğalına geniş rəvac verildi və bununla da Heydər Əliyevin Azərbaycanın yeganə ümidinin və nicat yolunun Azərbaycanı xilas etmək imkanlarını sıfırlamaq məqsədi güdülürdü və bu təsadüfi deyildi. Bu xaricdən planlaşdırılırdı. Azərbaycanın daxilində də buna dəstək verənlər vardı və o zaman yenə də Heydər Əliyev heç kəsin gözləmədiyi, düşünmədiyi addıma əl atdı, xalqa müraciət elədi və xalqın dəstəyinə arxalanaraq yaranmış şəraitdən istifadə edərək təsəvvür edin ki, bu qədər fərqli dünya görüşlərin, fərqli siyasi baxışların, fərqli maraqların kontekstində hakimiyyətin, hadisələrin gedişi ilə Heydər Əliyevin əlində cəmləşməsi, həm parlamentə rəhbərliyin, həm ölkəyə rəhbərliyin onun əlində cəmləşməsi digər pozucu qüvvələrin imkanlarını seçə indirdi. Və məhz Heydər Əliyevin əlində bir hakimiyyət sükanının olması imkan verdi ki, qısa müddətdə bütün proseslər cilovlansın və Azərbaycan xalqının bütün imkanları ölkə quruculuğuna yönəldilə bilsin, işğalın qarşısı alınsın, iqtisadi tənəzzülün qarşısı alınsın, ən əsası bütün bunlar üçün vacib olan ictimai siyasi sabitlik təmin olunsun. Çünki sabitlik olmayan yerdə nə inkişaf var, nə müstəqillik var, nə demokratiya var, nə insan azadlığı var. Tarix də göstərir ki, Heydər Əliyevin o zaman üçün atdığı bütün addımlar
öz nəticəsini, müsbət nəticəsini göstərdi və məhz bu gün biz əldə etdiyimiz nailiyyətlərə görə o qurtuluş hərəkatına borcluyuq. Bu gün bəziləri sual verə bilər ki, qurtuluş mənası, məzmunu nədir? Bayaqdan mənim sadaladığım Heydər Əliyevin rəhbərliyi altında Azərbaycanın qurtuluş hərəkatının başlanması və özünün məntiqi yekununa, müstəqil Azərbaycan dövlətinin, bizim başlıca sərvətimiz olan Azərbaycan dövlətinin qurulmasına, möhkəmlənməsinə, inkişafına və bugünkü halına gəlməsinə səbəb olur. Hörmətli Bahar xanım çox gözəl dedi. 92-ci ildə başlamışıq partiya yaratmağa. 16 oktyabr 1992-ci ildə Səs qəzeti ilə 91 nəfər, mən bunların özüm də olmuşam, həm də təşkilatçısı olmuşam qoy çəkdirməyə, çünki bütün Azərbaycanın ən adlı-sanlı ziyalıları oraya imza elədi. Müraciət elədik. 24 oktyabrda Heydər Əliyev bu müraciət eləyən insanlara cavab verir. Həmin günü Naxçıvanda o vaxtı xat cəbhəsi, nə bilim, müsavad, öz bölgəsində dövlət çevrilişi etdi. Necə etdi? Gəldilər Naxçıvanda, Daxili İşlər Nazirini tuturlar, Barxan, televiziyanı tuturlar, güya xalqa müraciət elə. Bütün Naxçıvan ailəsi yığışdıq və Heydər Əliyevi qoruduq. Nə üçün qoruduq? Və belə deyim ki, zaman onu təsdiq elədi ki, biz haqq iş görmüşük. Üçüncü günümüzdür. Heydər Əliyev gəldi, yeni Azərbaycan qurdu. Və yeni Azərbaycan partiyası Bahar xanım da bilir, biz orada yaradanda bu partiyanın adı nə olacaq? Çox diskusiya gedirdi. Heydər Əliyev dedi ki, bu partiyanın adı yeni Azərbaycan olmalıdır. Köhnə, Sovet, Azərbaycanın əsər əlamət olmamalıdır. Və doğrudan da belə oldu. Proqramı, nizam nəməsi hazırlandı. Və təbii ki, Naxçıvanda bu məsələlər qutarandan sonra artıq, bilirsiniz, xalq cəbhəsi artıq süqut eləyirdi. Bütün cəmaat hamı üzünü tutmuşdu Naxçıvana. Və elə oldu ki, Gəncə hadisələri buna səbəb oldu və cəmaat qalxdı. Xalq qalxdı, Heydər Əliyevi tələb elədi. Heydər Əliyev gəldi və istəyirəm onu da deyəm ki, 15 iyun Azərbaycanda Azərbaycan xalqının qurtuluş günü oldu. Qurtuluş deyirik, nə üçün deyirik qurtuluş? Doğrudan da qurtuldu. Mən elə hesab edirəm ki, Heydər Əliyev belə deyim, qarşısında bizim hər birimiz onun ruhu qarşısında borcluyuq və onun çəkdiyi əziyyət bugün səhlənmiş Azərbaycan və bugün bu Azərbaycanda gedən Heydər Əliyev siyasətini davam etdirən möhtərəm prezidentimiz və Mehriban xanım artıq Azərbaycanı dünyaya daha da çox tanıdıblar. Biz dünən müstəqil Azərbaycanın vətəndaşı idiqsa, böyük müstəqil, müasir, güclü Azərbaycan vətəndaşı. Azərbaycan böyük olmasa da, balaca olsa da, amma Azərbaycanın özünün məxsusi dünya çapında böyük hürməti var. Baxın, Amerika ilə, Rusiya ilə, Türkiyə ilə, bütün ölkələrlə müstəqil siyasətə var. Ətrafımız, adlan demirəm, dağılır. Azərbaycanda sabitliyi var. Ən azından bu əmrəmanlığı sabitliyi bizim hər birimizin borcumuz qorumaqdır. Qorumaq üçün isə möhtərəm prezidentimizin hatırında sıx birləşməliyik ki, bu əmrəmanlığı sabitliyi saxlayaq və insanlarımız yaşasın. Təşəkkür edirəm. Əlbəttə ki, müasir tarixin 50 illik dövrünü bir proqrama sığışdırmaq mümkün deyil, mümkünsüz deyil. Lakin söhbətimizin sonunda istəyərdim, rasional deyil, emosional hissəyə keçid alaq. Sizin bir çoxunuz bilavasitə və yaxud bilvasitə ümumili liderlə ünsiyyətdə olmuşsunuz, onun fikirlərini almışsınız və elə bir məqam var ki, əlbəttə ki, sizin xatirinizdədir, yaddaşınızdadır və o məqamı sizin yada salmamızdan əvvəl, yəni bir vaxt verir ki, yada salasınız, dünyanın geosiyasətin vacib figurlarının, əsas figurlarının Heydər Əliyev haqqında fikirlərinə bir yer alaq, daha sonra sizinlə söhbətimizi yekunlaşdıraraq. Rusiya Federasiyasının prezidenti Vladimir Putin, ümumili lider haqqında deyir ki, o böyük dövlət xadimi idi, mübaliğəsiz demək olar ki, siyasət nəhəngi idi. Mən ona sadəcə böyük hörmətlə yanaşmırdım, mən ona məhəbbət bəsləyirdim. Bu Vladimir Putinin çıxışı idi. Bəli, George Bush, Amerika Birləşmiş Ştatlarının 43-cü prezidenti isə bildirmişdi ki, dünyada tanınmış görkəmli dövlət xadimi Heydər Əliyevin şəksiz liderliyinə, cəsarətinə, misilsiz dünya görüşünə və nadir natiqlik istedadına valihəm. Bu da Amerika Birləşmiş Ştatlarının 43-cü prezidenti George Bush'un fikirləri idi. Böyük Britaniyanın sabiq başnaziri 1997-2007-ci illərdə başnazir olmuş Tony Blair'in sözlərinə nəzər salaq. Qeyd edir ki, Heydər Əliyev Azərbaycanın böyük lideri idi. O, böhranlar dövründə öz ölkəsinə sabitlik gətirdi. Azərbaycan xalqı onun qoyduğu irs ilə fəxr edə bilər.
Bəli, Jacques Chirac, Fransanın sabiq prezidenti isə bildirmişdi ki, Azərbaycanın Avropa ölkələri ailəsində özünə layiq yer tutmasını böyük təcrübəyə malik, şöhrətli dövlət xadimi Heydər Əliyevin uzaq görən, müdrik siyasətinin gözəl bəhrəsi kimi dəyərləndirirəm. Və Qazaxıstanın sabiq prezidenti Nursultan Nazarbayevin fikirlərini yer alaq. Həm də bildiyimiz qədərilə onlar dost deyiblər. Dostdur, bəli. Nazarbayev qeyd edir ki, onun öz xalqı qarşısında xidmətlərinin əsl qiymətini gələcək nəsillər verəcək. Heydər Əliyev son nəfəsinə qədər öz xalqının rifahı üçün çalışır. Sər Orta Asiya ölkələrində Qazaxıstan, sər İslam Kərimovlar hamısı Heydər Əliyev özünü ağsaqqal bilirdi. Heydər Əliyev o Politbüronun üzvü olanda, SSR-də işləyəndə bu ölkələrə çox böyük, belə deyim ki, önəmli yaxşılıqlar eləyib yəni bu insanlara. Elə onun belə desəm ki, kadrlarıdır, heç də yanılmazdır. Siz qeyd elədiniz ki, bir çox hallarda ünsiyyətdə olmuşsunuz. Sizin üçün bir sonda tamaşaçılar üçün hələ indiyə qədər deyilməmiş, bir xatirinizdə qalmış, özəl bir ünsiyyət. Onda bir dənə deyərəm. Bir gün Heydər Əliyev gedib Amerikaya, Bill Clintonla söhbət eləyir. Deyir ki, məsələn, Mərkəz Komitənin birinci katibi işləyəndə o vaxtlar Avropadan, ölkələrdən kim gəlib gedirdi? Deyir ki, bəs bu Finlandiyanın prezidenti vardı. Deyir, o gəldi Azərbaycana. Mən deyir, öyrəndim ki, bunun əsas məşğuliyyəti nəyi sevir də? Deyir, deyirlər ki, balıq tutmağı. Deyir, bunu apardım Lənkərana, Xambulana, çaya. O balıq tutanlar da belə deyək, suyun altında. Dalğıçlar. Dalğıçlar. Dalğıçlar, hə. Deyir, ona balıq tutdurlar, tutub əllərində hazırlayıblar. Xoniken qarmağı atır, işləyirlər ona, xoniken çəkir, ləzzət çəkir, gülür. Deyir, bunları deyəndən sonra Bill Clinton o qədər güldü, o qədər güldü ki, olmayan kimi. Heydər Əliyev dünya tanıyır. Yəni, Heydər Əliyev əvəzsiz bir adamıdır və Heydər Əliyev bugün bizim cismani olmasa da onun siyasəti yaşayır. Demək, özü yaşayır. Elədir. Onun siyasəti dün möhtərəm prezidentimiz tərəfindən çox uğurla həyata keçirilir. Mehriban xanım tərəfindən Azərbaycanın Vatikandan tutmuş, Bolqarıstandan tutmuş. Bütün bu işlər hamısı heç də təsadüfi deyil. Serbiyadan tutmuş yol çəkir, Bahar xanım yaxşı bilir. Niyə? Çünki bizim dostlarımız olmalıdır Avropada, bizi müdafiə edənlər olmalıdır. Bax, bu, böyük siyasətin, Heydər Əliyevin qoyduğu böyük siyasətin nəticələridir. Bugün çiçəklənən Azərbaycanda yaşayırıq biz. Təşəkkür. Nizami Əlim, sizin xatirinizdə hansı? Mənə qismət olub bir neçə dəfə ümumilli liderimizin qəbulunda olmaq. Və onların hamısı indiyənə qədər dəqiqəsi ilə, yəni yaddaşımdadır, gözümün qabağındadır. Daxil oldu onun kabinetinə. Mən belə biraz baxdım kabinetə, dedi ki, biraz da arada söhbət filan, o Atatürk mərkəzinə müdür təyin olunan vaxt. Dedi, nə çox baxırsan buralara? Dedim, cənab prezident, çox sadədir, yəni belə inanmırdım ki, bu qədər belə sadə olsun prezidentin otağı. Dedi ki, mən bunu daha zəngin eləyə bilərəm, amma eləmirəm, bilirsən niyə? Buna görə ki, səni kimi cavan adamlar, onda mən cavan idim, cavan adamlara bir vəzifə tapşıranda görsün ki, kabineti necə olmalıdır. Yəni, bəzən sonra lap axırda dedi ki, bəs indi səni Atatürk mərkəzinə müdür təyin elədik. Sən burada nə iş görəcəksən? Heydər Əliyevin bu laf belə gənc, yaşlı fərqi yoxdur. İnsanlar qəbul edəndə ondan o qədər rahat danışırdı ki. Bəli. O bəzən iclaslarda, tədbirlərdə o zəhm şərait yaradırdı. Hə, o, amma belə qəbul edəndə çox rahatçılıq olurdu belə. Nərman Həsənzadə həmişə deyirdi ki, mən deyirəm Heydər Əliyevə deyirdim ki, adam özünü sizin yanınızda, sizin qəbulunuzda özü kimi hiss edir. Yəni adamda belə bir səmimi münasibət əmələ gəldi. Mən də gördüm ki, bu suala elə Atatürk'ü öyrənəcəyik demək düz çıxmaz da. Yəni sual çox mənalı verildi, baxın. Siz burada nə öyrənəcəksiniz? Dedim, cənab prezident, çalışacaq, elə burada birinci sizi öyrənək. Ona bir xeyli güldü. Və dedi, yox, Atatürk görgən. Hüseyin əm, sizin yəqin ki, yaş etibarı ilə ünsiyyətləndir. Lakin siz, həmin o biyaq qeyd olundu, ən böyük üzvlüyə malik siyasi partiyanın gənclər təşkilatınızı, yəqin ki,
bir istiqamət, bir çıxışla, yəni biz artıq onu tarixi materiallardan öyrənəcəyik. Bu gün Yeni Azərbaycan Partiyası Gənclər Təşkilatının elə əsl təməli ulu öndərimiz tərəfindən qoyulmuşdur. Və biz partiyanın o vaxt burada quranlar, insanlar bizimlə birlikdədir. Onlarla söhbət edən zamanda o vaxtlar partiyada gənclər, ümumiyyətlə Azərbaycanda 92-ci ildə, 91-ci ildə gənclər anlayışı, gənclər siyasəti, bu tələbə anlayışı yox idi. Yəni gənclər, qeyri-hökumət təşkilatları bu anlayışı yox idi. Ya hansısa bir qruplara xidmət edirdilər və yaxud da zorla hər hansı bir siyasi bir gedib yeri tarix yaradırsınız. Bəli, bu günləri də biz onun ideyalarının, ideologiyasının təbliğatı üçün cənab prezidentimiz ulu öndərimizin Azərbaycana qoymuş olduğu ən böyük mirasdır. Onun siyasətini, birinci vitse-prezidentimizin siyasətini, təbliğatını həyata keçiririk və çalışırıq ki, gənclərlə birlikdə həm siyasiylə əlaqədar olaraq, həm də sosial layihələrimizin sayını artıraq və daha çox ağıllı, savadlı, ziyalı gənclərimizi ətrafımızda birləşdirək. Bu günləri biz, həqiqətən, ulu öndərimiz Azərbaycanı qurmuşdur, amma biz bu günləri Eldar müəllim dediyi kimi daha zəngin, daha qüdrətli, daha varlı və Avropa İttifaqı prezidentini ölkəmizdə ağırlayacaq qədər, şəkimizi dünya irs siyasına saldıracaq qədər və beynəlxalq tədbirlərin artıq sayı hesabı itibdir. Biz Bakı, Tiflis, Qars, Tanap kimi layihələri həyata keçirə biləcək bir dövlət olmuşuq və bunu da bir yolu var. Biz Heydər Əliyev yolundan nə qədər ki, belə uğurla davam edəcəksə, uğurlarımızın sayı bundan da bol olacaqdır. Təşəkkür edirəm. Biz 50 illik bir dövr haqqında danışdıq. 50 il tarix üçün o qədər böyük olmasa da, amma şəxsən bizim müstəqillik tariximiz üçün, xalqımızın əldə etdiyi nailiyyətlər baxımından və onun nəticələri baxımından həqiqətən də çox böyük bir mənalar kəsb eləyir. O, bu illər ərzində çoxlarının gözləmədiyi hadisələr baş verdi. İstəri dağıldı, respublikalar müstəqil oldu, xalqlar həbsxanadan qurtuldu, hər kəs öz milli mənliyinə qayıtdı, öz mədəniyyətinə qayıtdı, öz taleyinin və imkanlarının sahibi oldu. Necə ki, biz bugün onun təbirincə desək, öz taleyimizin sahibiyik və müstəqil qətiyyətli siyasət yeridirik. Bu illər ərzində çox şey dəyişdi. Çox sular duruldu, çox hadisələr oldu. Amma dəyişməyən Heydər Əliyev şəxsiyyəti, onun böyüklüyü, onun bütövlüyü, onun xalqını bir tam olaraq təmsil etməsi. Bilirsiniz, Heydər Əliyev sadəcə bir şəxsiyyət, bir ölkə başçısı, bir insan, bir fərd, bir valideyn, bir azərbaycanlı deyil. Mənim nəzərimdə Heydər Əliyev Azərbaycan xalqı qədər tutumludur. Çünki o özündə bu xalqın, bayaq Nizam müəllim söylədiyi kimi, bütün mahiyyətini, məzmununu, mənəviyyatını, mədəniyyətini, siyasi, hüquqi təfəkkürünü, arzularını, hamısını bir şəxsiyyət olaraq özündə daşıyıb və onu mənimsəyərək, onu konsepsiya halına çevirərək bizə qaytarıb. Mən xatirimdədir, ilk dəfə o mənim prezident administrasiyasında öz otağında qəbul edərkən, mən də otağa girərkən, otağın bugünkü belə qırmızı işığı yox idi. Çox belə nurlu, açıq, parlaq bir rəngi vardı və ən parlaq da orada Heydər Əliyev idi. Və mən onun əyləşdiyi kresloya yaxınlaşana qədər mənə elə gəldi ki, sanki bir həyat yol getdim. Heç bir həyəcanım yox idi Nizami müəllim. Bütün həyəcan bir anda, qapı örtüləndən sonra arxamca həyəcan bitdi. Və nə qədər mehriban, nə qədər mülayim, nə qədər, belə bilirsiniz, həlim bir münasibət gördüm. O bilirdi ki, bir gənc Azərbaycan qadını girib onun otağına və indiyə qədər heç bir böyük vəzifə tutmayıb. Onun bu həyatda varlığı bir özüdür, bir evindən, eşiyindən didərgin düşmüş qaçqın ailəsidir. Hətta onun evi də yoxdur. Onun yalnız bir ideyası, bir məqsədi, bir əqidəsi var. Azərbaycan müstəqilliyinə xidmət eləmək. Və bu yolu onun yaratdığı siyasi partiya vasitəsilə getmək. Və Heydər Əliyev ideyaları vasitəsilə. O, mən ora gələnə qədər məni tanıyırdı. Və mən ilk söhbətdən onu anladım. Mənə elə gəlirdi ki, mən özümü ona tanıdacam. Amma onun suallarından mənə bəlli oldu ki, o məni çox yaxşı tanıyır. Və onun sualı belə oldu ki, sən bu yolla sona qədər gedə biləcəksənmi? Bu yolun çətinlikləri sənə bəllidir mi?
Və mən çox maraqlıyam ki, Azərbaycan qadınları ictimai-siyasi proseslərdə aparıcı mövqedə olsunlar. Və mən bugün sənə çox böyük bir etimad göstərirəm. Sən Prezident Administrasiyasının ictimai-siyasi şöbəsində siyasi proseslərlə məşğul olacaqsan. Bütün bunlara sənin səbrin, dözümün, gücün çatacaqmı? Mən əlbəttə ki, söylərim, əlbəttə çatacaq bizim arxamızda, sizin kimi insan olduqdan sonra. Bizim nəyə gücümüz çatmaz ki? Və mən hesab edirəm ki, mən onda həyatımın ən vacib sualına çox doğru cavab vermişəm, Nizami. Təşəkkür edirik. Ona görə də bugün... Axırıncı bir kəlmə mən deyəcəm. Heydər Əliyev özü deyirdi ki, nə qədər Azərbaycan var, mən də varam. Mən Azərbaycanda əbədi olacağam. Bəli, Heydər Əliyev Azərbaycanda əbədidir. Uzun illər əbədi olaraq yaşayacaq. Təşəkkür edirik. Və yəqin ki, dəyişməyən bir məhvul həm də Azərbaycan xalqının ulu öndəri olan sevgisi, sədaqəti və ehtiramını və bu 50 illik yubiley münasibəti ilə yəqin ki, biz həm sizi, həm də Azərbaycan xalqını təbrik etməliyik. Əlbəttə, təbrik edirik. Sağ olun. Görüşəyədir, hörmətli tamaşaçılar, görüşmək üzrə. Sağ olun, salamat qalın.